eğlenceler edir her şeyin en güzelini. Sizlere gülüşüp eşleri biz sizin karşınızda komedi kana. Efire gayrı komedi kana. Sponsorumuz Afşeron Ticaret Mərkəzidir. Afşeron Ticaret Mərkəzi müasir ticaret mərkəzi konseptini Azərbaycana gətirir. İstitmə soyutma sistemlerle təhsil olunmuş mağaza ilə bu mərkəz Azərbaycanda bir ilkdir. Ünvan Meyvəli Bazarın yanı. Xüsusi sponsorumuz Bizon'dur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon yüksək ixtisaslı mütəxəssislər tərəfindən hazırlanır. Bizonun əsas məqsədi sizin sevimli içkinizə çevrilməkdir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Ofisaytın yeni açılmış kitab ofisayt mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Nizami rayonu Mehdi Abbasov küçəsi 13D ünvanında yeni açacaq kitab ofisayt mağazasında sizin zövqünüzə uyğun çeşit-çeşit kitablar sizi gözləyir. Buyurun kitab ofisayta. Xüsusi sponsorumuz qardaşlar Mebel bu dəfə sizin üçün məktəblər, bağçalar və digər təhsil müəssisələri üçün istehsal etdiyi mebelləri təqdim edirik. Bu mebellər rahat, dözümlü və komfortludur. Əldə etmək üçün qardaşlar Mebel salonuna yaxınlaşmanız kifayətdir. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günə baxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da iriliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Slavyanka suları komediyaxana komandası olaraq bizim gümrahlıq mənbəyimizdir. Slavyanka suları həm rahat içilir, həm də faydalıdır. Ölkəmizin hər bir küçəsində, eləcə Bakı və Sumqayıt ərazisində evlərə çatdırılır. Slavyanka dağlardan birbaşa evinizə gələn təbii minerallı sudur. Vay, xalanı salam. Səndən incimişəm. Bir dəfə gəlib xala oğluğa sən bir dəfə xeyir dua verirsən. Bildim, xala oğlum, mən nə bilim sən Hövsanda belə 3 mərtəbəli yekə bir dükkan açmış. Sən özə smart elək qoymuşsun. Nəinki Hövsanda, 28 mayda, Xırdalanda, Qubada, qara-qara evdə, inşaatçılarda 7 dənə filialımız var. Bax, uşaqlar üçün kompüter və oyun avadanlıqları, televizorlar, iqlim avadanlıqları, böyük və kiçik məişət əşyaları. Sizdə Apple var. Smart Electronics Apple şirkətinin rəsmi satış nümayəndəsidir. Xala oğlunun telefonunu salırsan aylıq kreditə, ilkin ödənişsiz, faizsiz. Yaşa. Xeyriyə. Şahısın. Sonra əməlli böyümüş ha. 2 mərtəbədir ha. Birinci, ikinci mərtəbəsi qızıllar, əlavədə zərgərli şeyləri. Bax burada Rus qızılı, Ərəb qızılı, İtalyan qızılı, Türk qızılı, Swarovski qaşlar, brilliant qaşlar. Nə istəsən var da burada. Bax mən bu qızılı bəyənmişdim də. Mən neçə ildir bu qızıl işindəyəm. Belə qiyməti heç yerdə tapa bilməsən. Götür, gəl. Ha, yaxşı. Salamıram hər birinizə, əziz dostlar. Xoş gəlmişsiniz. Bir özünüzü bir gürültülü alqışlarla alqışlayınız. Daha gürültülü alqışlarla. Bəli, amin. Xoş gəlmişsən. Dəyərli aktörümüz amin bugün buradadır. Xoş gəlmişsən, amin. Əziz dostlar, çox gözlətməyəcəm sizləri. Üzünüzdən gülüş əski olmasın. Biz çalışırıq ki, sizin üzünüz daha da gözəl gülsün. Daha da alqışlarla biz sizlərdən motivasiya almaq istəyirik. Və əziz dostlar, artıq yay gəlib demək olar. Havalar qızınıb. İnsanlar var ki, gedirlər xaricdə istirahat edirlər və nə bilim, ölkədən kənarda istirahat edirlər. Elə insanlar da var ki, sadəcə olaraq, bax belə, belə bir əşyaları əllərinə alıb gedirlər, piknik edirlər. Var mı aramızda o piknik edən insanlar, o maraqda olan insanlar? Yox, əla, qəşək bu, yaxşıdır. Elə tək tam səhnəciyimiz sizlərə uyğundur, bəli. Və elə bu səhnəciyimiz də piknik adlanır və bir ailə də sadəcə olaraq bunların istəyi, amacı gedib piknik eləmək idi. Sizin alqışlarınızla komediyaxana səhnəsində piknik. Az gəlin görək, az gəlin görək çatdım necə. Deyirəm ha, bu şəhərin öz yeri, bu kəndin öz yeri var da. Cənnətdir də, meşəyə bax. Ölürəm bu meşə istirahəti üçün. Bax, bulaqların şırıltısı nəyə düşsün deyər. O quşlar eləyir, cik, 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 cik. O səssin, bax, ölürəm. Mən də ölürəm. Hə, ölürəm. Deyirəm ki, bax, mən üçün şəxsən, meşənin istirahəti birinci nömrədir. O şəhərdə o baxalı, o 5 ulduzlu otellər var, ha. Mən meşəni ona dəyişmərəm. Düz deyirəm, yoxsa yox.
Yox. Nətər yox, ha? Otelə pulu çatmayıb. Gəlib indi neynəsin, başlayıb meşəni tərifləməyə. Hə, sən canı yaxşı. Sənki bilsən nədir? Hə. Çaqqalın ağzı ətə çatmayıb, deyir mındardır. Az birincisi o çaqqal deyir, o pişiydi. Nə bilmirəm. İkincisi deyir ki, sən bu xalqın içində ərva çaqqalına işləyirsən ağzı. Hə? Bacanaq, sən canın düzünü səndir. Meşə ayıf deyil, hə? Meşə, yox. Yox. Bacanaq, mən sənlə razı deyirəm. Otel yaxşıdır. Bu? Deyən niyə? Otelin həyəti genişdir. Ora geçsək, cürbəcür oyunlar oynaya bilərik. Məsəl üçün, ortada qaldım. Yeddi şüşə, bənövşə, bənövşə. Sonra rezinka. Bu? Ha, sən xəbərin var, bu çəkdiqin oyunların biri də kişi üçündür. Başa düşürsən, rezinka, rezinka nədir? O nədir? Bu əvvəldən belə idi bu. Yox, bacanaq, benim rezinka ancaq qadın oyunudur. Sən öl, o sizin toyda ki, sən durdun o bacılar rəqsi oynadın, ha? Mən onda barmağımı dişləmişdim da, nəysə. Aa, bacılarımla oynadım da. Yaxşı da. Sən canı bəsirir. Sən canı yaxşı. Ay, yezdirdi mənə görümü, burada xamam yoxdur. Nə yoxdur? Biz çinməyəcək xamam. Mən çinməsə partlayaram, ək. Yox, sən onsuz da vota-vot partlayarsan bilirsən. Mən ucaq rezunka kimi tarama çəkilmişsən. Az bu meşədə xamam, nə gəzir? Xamam yoxdur. Xamam, xamam var. O deyək, kolluğun dalında... Kolluğun dalında qəşək şey var, zakkuzi. Burası ki elə. Axşam tərəfi soğuk olar, indi qaç turlan. Yeri, gün ortadır, yeri. Bətuş, ərin nə danışır, Bətuş? Gülümə bax, ə. Yaxşı ye, xamam cəxənnəm. Nu, ayaq yolu bəs necə? Nə necə ayaq yolu? Didi də. Az meşədir də. Hara geçsin, sənin rahatçılıq var da. Bu önə işə düşmüşəm. Yesin, orada ilanlar var. İlanlar məni dişləyər. Az yaxşı, az ilan gördü, öldü sənin üçün. İlanlar dişləyər. Sən canın, bəs sürün, yığışın. Mən yorğunam. İşdən gəlmişəm, o boyda yol kəhərdən durur sürüb gəlmişəm kəndə. Qoy, mən 5 dəqiqə dincəlim, xayş edin. Dincələk, dincələk. Mənim istirahatımı əlimdən almayın. Nə dincəlməyi? Evdə də yat, gəl burada da yat. Gə-gədə, gə-gədə seyran, gə-gədə meşidə gəzək, əl-ələ qaça-qaça ağaçların arasında oynayaq. Az yaxşı görüm, iqtarı. Bunları? Az yaxşı yorğunam, deyirəm yorğunam. Gəl, biraz yatım, gözümün açısını alım, sonra gedərik də. Nə qədə yatırsan, sən? İndi gəlmirsən istirahətə yatmağa, axşam gedib evdə yatarsan. Görünə, deyirəm sən. Nə deyirsin? Gə-gədə meşiyə, mən qaçım, gizlənim, sən gəl məni tap. Xəstəsən sən? Sonra? Qaçım tutmaq işinə bunlar baxırlar. Necə? Belə-belə qaçırsan, ey. Gör nə deyirəm, ya? Hay can deyirəm. Sonra? Sən qaç gizdən, mən gəlim səni tapım. Sonra, axırda, ikimiz də qaçaq gizdənək, bizi heç kim tapa bilməsin. Yerə ağırlıq, yer görür. Qaçaq tutaq, tutaq gizdənək, gör, yorğunla bölürəm, ey. Hə, yat! Mən deyirəm ki, sağ olsun bu Relmar qrupun rəhbəri Elmar müəllim. Dedim ki, bu ərvaçıqı da vuracam qoltuğuma, mənə icazə ver, gedim rayonda dincəlim. Dedi, sağ ol, buyur, ged. Çünki sən yaxşı işləyirsən, yaxşı qap pencərə quraşdırırsan. Hey, beş, hey, bey! Mən baxıram o işə. Necə? Necə yəni, necə? Hey, beş, hey, bey? Hey, beş, hey, bey. Yaxşı, mənə bak, keçin, gedin. Mən biraz uzanım, siz gəzin, fırlanın, mən buradayım, narahat olmayın. Hə, yat, sən yat. Mən də gedim, qoy mənim meşədə çaqqal-çıqqal yetsən. Hə, yaxşı, tökülmüşdürə çaqqal-çıqqal meşə. Bacanaq, meşəyə yatmağa gəlmişik. Düşək dağın ətəyinə, oradan lalələr yığaq, bənövşələr yığaq, çiyələk yığaq. Adam, mən bir dənə çiyələk kompotu pişirəm. Pıskırıq. Halal olsun, halal olsun, halal olsun. Az ərin görməklə fəxr edir, çiyələk kompotu ilə. Kömək eləyirəm də, yoldaşıma da. Əcəb eləyirsən. Kamport işinə bu baxır evdən. Kamporta bu baxır. Yolə baxan kim bilir də, bu nə işə baxır? Yox, yox, sənə nə işə? Heç nə. Nə işə sən? Sən canı yesin. Görəsən, burada Wi-Fi var. Telefonu ver. O zələ Wi-Fi burada olur da, yaz. Ay, qız, diyan. Ha, yaz. Meşə çaqqalsız olmaz, yaz. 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 Meşə. Çığını böyünə yaz. Çaqqalsız olmaz. Beş dənə beş. Beş dənə beş. Azalik! Bu boyda adamda bu boyda ağıl yoxdur sənə. Xana açılmadı heç.
Az hiç olmadı Wi-Fi. Az neçədə Wi-Fi ola? Az yaxşı da verirəm sizə. Burada anca istirahət, burada sakitçilik. Nə fürəkmisiniz siz? Şöyə. Gedin, gedin, gözün nəysə mən yatıram. Mənə dəymir. Gedin, gedin. Gəlmir sənə sən. Yox, yox, mən gəlmirəm. Mən yuxum gəlir. Dəqiq. Yorulmuşam, hə. Bəs də batırdı. Bazı gedin oynayın, gəlin. Gəlməsən bunlar belə. Deyirəm, interesli adamlardır. Bu meşənin bir istirahəti başqadır. Bunlar düşdülər bir yerə qardaş. Girdilər, Wi-Fi tapdılar. Vəssalam. Gör birini telefondan çıxarda bilərsən, yoxsa yox. Gedəndən gələnə kimi iki dənə cümlə danışsalar, başımı kəsərəm. Mən yatım, yorulmuşam. Mən istirahət çatma, mən ki babudur, bax. Hayrələ, hayrələ. Hə. Sakitçiliyə bax, ey. Sakitçiliyə bax, ey. Seyran. Ay, Seyran. Seyran. Nasıl ilan vursun seni, nedir? Gedey de, dur gedey, gezey de. Tek gezirəm, mən. Ay, istəmirəm. Sən canın, sən canını əl çəkməndən 450 kilometr yol sürmüşəm. Gözlərim çıxır. Yarım saat, yarım saat. Yatım hə, sonra sən nə düşün olur? Gör nə deyirəm. Ha. Meşənin ayağında orada bir dənə buz kimi çay axır. Gedə ayaqlarımızı salaq suya. Canımsın, mənim bir dəqiqə ayağımı suya salasa halım yoxdur. Ay Seyran, gedək suda oynayaq, bir-birimizin üstünü istadaq. Sonra paltarlarımızı çıxardaq, ocaqda qurudaq. Mənim bu dəqiqə ocaqda qurudası heç nəyim yoxdur. Az yer də, yer yatmaq istəyirəm, yer də. Səni yat ayılma. Hayatım, səni ay yiyisin. Ay yiyisin səni meçədə, qayıdıb gəlməyəsən. Yesin, indi mən gedəcəm, qoy məni qurt-quş yesin or. Ha, yeri. Üç bazı gəzin orada. Əl yat, şəhərdə də yat, meşədə də yat. Yata bilmirəm, ay kişi, yata bilmirəm. Sən canı qutar da, ay. Az, Bətürə, qıdığım gəlir, bəsli də. Bətürə, işdiki qutar da, ay. Az, yaxşı, dənə Bətürə, qutar da, az, yol gəlmişəm, yorğunam. Ayaq. Qoymur yatama, kişi, qoymur yatama. Bətirə, uca ağ elədin, ha. Mən şey qutar da, yer də, yer yatmaq istəyirəm, ha, əlçək də, əlçək də, əlçək də, aaa. Bətürə, uzək, bana gör, sana nə deyirəm. Bətürə. Az tük basıb bir sən. Az şəhərdə iki gündən bir gəlirsən, 50 manat ver, 70 manat ver. 50 manat ver, boşu. Bu lazerin pulun boşu-boşunu alırsan mənim. Ay Bətürə. Bətürə, ya suz düşür. Bətürə, bu deyəsən rəhmətlinin iri qaçıxı var. Ay Bətürə. Bətürə. Ucu günah məndən getdi Bətürə. Ucu günah məndən getdi Bətürə. Bu deyiləm. Nətər yorğunamsan. Gözümü ayı görsəm, bir dənə təzdən yatın deyəm. Bətürə. Bətürə. Ay, yox, bu nətər yorğundan, nətər yorulmuşam, hə. Deyən, bu bəsorə niyə belə görsəniz? Bətürə, deyən.
Vay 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 vay. Ola bilmez. Bir tane de özümü toplayacağım. Bir tane de özümü sıkacağım. Bir tane de böyle sömürde. Ay ana. Resul'e. Can. Deyirəm mən nə tər yorulmuşamsa. Bayaqdan gözümə ayı kimi görsənirsən, Bətürə. Bətürə, indi qəşəkləşdi deyir. Ayıya dönərəm də. Tək gəzirəm bayaqdan meşədə, ayı olaram da. Gəlmirsən ki. Xayiş edirəm, Bətürə, bax 10 dəqiqədə. Görsən nə tər yorulmuşam, bax ayınla səni səhv salıram. Xayiş edirəm, 10 dəqiqədə gözümün açsın, alım. Ondan sonra hara deysən gedək. Gəlmirsən, hə? İndi yox, xayiş edirəm, öyle, yuxum gəlmir. Sən onsuz da ömür boyu mən sənin gözünə ayı kimi görünmüşəm. Ayı görür məni. Gəlməyəcəm bir də dalınca, bildin? Ay, bir şey ki, adamı ayı kimi görürəm, ay Bətürə. Səni zəll olasam, Bətürə. 10 dəqiqə yatmasam, heç yerə gedəsi dövrə. Vay, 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 bu nə idi, bu nə idi? Yenə gəldi. Bətür, az elə səslər çıxadma. Hə, çıxadma elə səslər. Çıxadma elə səslər. Bətürə, dədəmin görüşü günah məndən getdi. Bətürə, mən sənə... Ay, cəmat! Ay, millətlər gəl! Ay, Bətürə! Mən qaldım altında, Bətürə. Ay, millətlər kömək edin! Ay, cəmaatlar kömək edin! Ay, eləmə, sən canını eləmə! Yayma mənə qarın! Seyran! Kimdənsə burada? Seyran ölü beye kaldıramıyor. Seyran ne edersen orada sen? Çık şöyle görün kimle sen? Ay sen gel, sen dur git yoldaşım gelip dur ey dur. Bətürə. Seyran çık şöyle. Bətürə. Sen git, ben gelen de gelersen sen kaç, sen kaç! Aa, sen kaç, hadi çık söyle görüm kim var orada! Betül ya! Hadi çıkabilsem çıkaram da, ay Betül ya! Ay, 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 ay Betül ya! Demeli erim bizi ona göre azdırdı meşeye, he? Böyle işlere göre. Seni yere sokun bacana. Ay bacana, hansı işlere göre ne olur be? Vay! Bu şey yatmıştım, geldi. Ne diyor? Bətürə, deyir, kimin əvvəli, kimin axırı. Bətürə, mənlik... Mən səni bağışlamayacağım. Yox, ey, mən... Bacı, sən bizi... Sən başa düşmüşsən, ne bacı? Az ayı danışır. Yani sancanı, benim mağarama söz söhbət salmayın, benim iki tane balaca balaca ayım var. Sən başa düşmüşsən. Maskalı çıxart görüm sən kimsən, az danış. Kimdi bu? Canım için tanımıram, Bətürə, doğrudan tanımıram. Maskalı çıxart görüm. Tez. Şirin ayıdı ya. Adamsan sen. Aşı, meşe bəyəm de. Senin beli işlerin de var imiş. Az dene çapma çap deyin oğlum. Bizim tüktardı. Kür senin bazanak başı. Gel. Her sen de ne de? Bana bak. Sen bu məqsədin neydi bu paltarı giymekte? Ha kardeş, ben böyle meşe bəyəm de. Ben bu meşeni koruyuram da. Həmə qoru da. Mən belə paltar geyinirəm, gələm insanlara qorxuzam ki, qaçsınlar, meşədə qalmasınlar. Qalırlar meşədə, ocaq qalırlar, meşəni yandırırlar. Meşəni püskən qoyurlar, başa düşdün. Mən də bir gün ayı geyirəm, bir gün doğuşan. Axırıncı dəfə ilan edin, başa düşsən. Ona görə meşəni qorumaq lazım. Meşəni sən qorumadın, biz qorumadın, kim qoruyacaq? Amma canın üçün hərdən bir də görürsən ki, elə bəzi insanlar gəlir təbiətə, təbiətə elə günə qorur ki, ayı özü şokda olur ki, bu ayın hansı növüdür gəlib meşəyə? Bayılı insanlar da var.
Ha, o düz deyirsən, qardaş, mən səni başa düşürəm. Sən yaxşı əməl eləmək istəyirsən, yaxşı iş görmək istəyirsən. İntihası sən elə eləyərdin ki, mən arvadından boşanmazdım da. Aa, hə? Mən sənə yaxşı ayı tapar, mən sənə yaxşı qız taparam, narahat olma. Ey, o, mənə Bətürə lazımdır. Bətürə! Bətürə! Gədə, Bətürə! Ay, Bətürə! Ay, Bətürə! Bətürə! Elə dur, hep! İndi isə sizə sponsorumuz Smart Electronics mağazalar şəbəkəsindən danışmaq istəyirəm. 8 ildir ki, smartfondan notebooka, paltar yuyandan soyuducuya, mətbəx kombaynından mebelə 2500-dən çox məhsulların 24 ayadək faizsiz və ilkin ödənişsiz hissəli ödənişlə satışını həyata keçirən Smart Electronics Bakı, Xırdalan, Sumqayıt və Quba şəhərində 7 mağaza filialı ilə xidmətinizdədir. Ətraflı məlumat almaq üçün Ulduz 2999 zəng mərkəzinə zəng etməyə tələsin. Sponsorumuz Şəxsi Avto Ehtiyat hissəsi mağazalarıdır. Şəxsi Avto Ehtiyat hissələrinin sayca 18-ci mağazası olan Çobanzadə filialı artıq xidmətinizdədir. Şəxsinin bu yeni filialı digər mağazalarda olduğu kimi Almanya, Amerika, Yaponiya və Koreya avtomobil ehtiyat hissələrinin satışını həyata keçirir. Həmçinin sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Yeni mağaza Bəkir Çobanzadə küçəsi 19 ünvanında yerləşir. Şəxsi, illərin təcrübəsi. Burada, amına bax, həyəz. Biz onsuz futbola baxırsan. Bəh, bəh, bləf, daima. Göy bizon, güc məndədir. Nanəli bizon. Qırmızı bizon. Sugar free, yəni şəkərsiz bizon. Bəh, bəh, bəh. Biz ondan içdim, əhvalım düzəldi. Bu relmar qrupdan gəlməlidir bu pəncərələri düzəltməyə, plastik pəncərə nə oldu? Gəldilər, gəldilər, ölçü götürülüb getdirlər. Fındriyator aldım Qüyüksdən. Hə. Kürəkənlərimə dəyirsən, gəlsin özün versin küləyə. Deyəcəm, deyəcəm. Gəl otur, gəl otur, bitkə çörəyi. Sağ qəşək həyətdəki çolpanı kəsib pişirmişəm. Nə kəsdin ağzı onu? Çolpanı, qəşəkdir. Özür üçün yeriydi, yeriydi. Nə kəsdin ağzı onu? Yox, həyatsızlanmışdı. Gəlir, çıxırdı stola, dimdikliyirdi, dənliyirdi, aparırdı hər şeyi stolda. Dimdikliyib aparmağa qalsa, onun nəslində gələk adam qalmasın. Kirmiş, cəhə dur çörəyini ye. Al, al. Qartoş qoydan, qartoş qoydan. Ala. Baba, töyüğü maşın vurur. Maşın niyə vurur ki? Budanı. Kirmiş cədir budunu kürəkənə saxlamışam. Gəlsin bud yesin. Kürəkən? Hə. Kürəkən töyüğün budun yesin, mən töyüğün müçüyüm. Müçüyü niyə yeyirsən ki? Qabırğadır. Ömür billah, demir demir, mən qabırğa xoş duram. Sortuqla ye. Hazır, mən quzunun qabırğasını xoş duram, töyüğün yox. Bək, yekə kişisən. Həyətdəki itlə məni nə düşmən edirsən? Oy. Bak, belə ətləri gətir, mənim qabama qoysan deyin, o it mənə görəndə dalım çöndər gedir. O gün çağırıram, gözün süzdürür it mənə. Yekə kişisən. Budu qoy bura. Qarına görə dava salma, qarına görə dava salma. Ömür billah budu yemirsən, indi təzə nişanlanıblar, gələcək, qoy bud yesin, qoy yaxşı yerindən yesin. Kürəkəni indən bud verib qudurdursunuz. Bax, sonra da məni söyür birinci. Buna müçüyü ora. Yəqin müçüyü ora. Budu bura ver. Bir bud, ikinci budanı. Bu iki bud. Yadında qalsın. Kürəkənin hələ buda çatmağa çox var. Pillə-pillə. Kürəkəni birinci töyüğün boynu. Gördün kürəkən özün yaxşı aparı, keçdin pətəniyə. Gördün gələndə əli boş gəlmir, keç qanada. Hə, qızı incitməli, keç siniyə. Sağ ana dedi, onda ver budu. Yox, qızı acıladısa, onda təzdən qayıdırsan töyüğün boynuna. Vəssalam. Eləmi? Elədir. Heç sən özün deyil, eləmirdin amma. Sən də yaxşı. Nə vaxt, nişanlı vaxtı gəlirdin, anam həyətdən bir çolpanı kəsirdi sağa. İnan, tülkü həyətə girəndə yeməyə çolpa tapırdı. Yə, yaxşı da. Qarına görə danışır. Bəs sənin qədənin var mı? Nə, papanın iş olsun. Qaqlı olsun. Qaqlı.
Al bu. Bundan keçmirəm də, qızımdan keçmirəm. Gəl oğlum. Nə baba? Qalsın nofər çatır. Nofərlə yeyərəm. Nə ola? Bizim qızım, mən nofəli elçilikdə gördüm. Hə? O fındıqlı şokolad var ha. Onun şokoladın ağrıyıydı, fındığın ağrıyıydı. Şokoladı sömürdü, çıxartdı fındığa. Sonra fındığı bəhbəhlə yedi. Bunu göydə qapacaq, özü bilər sən. Elə dadlı olur, mən də elə yeyirəm. Sömürürəm, axırda xırtılladıram. Bakıyorsan. Hə, qoqasın, nofəl çatır da budur bir yerdə yiyərik nofəllə. Mama, kürəkənə demişsən bu, ev məsələsi nətər olacaq? Alacaq da, alacaq da. Nə sıxışdırırsan? Təzədir, nişanlı da, alacaq da. O birisini də alacaq, alacaq dedin də. Restorandan bir başa gəldi qaynat evinə. Böyük kürəkən aldı ki, öz evinə. Böyük kürəkən də ipotekası mən verirəm də. Da yaxşı, da yaxşı. Üstünə düşürsünüz. Hə. İşin üstünə düşürsünüz. Birinci ev sonra. Evi sonra. Yaxşı, papa, yaxşı. Bax, hürküdüb qaçırdarsan nişanı qaytaracaq. Qoy oturmuşum. Üstünə düşmək lazımdır. Hamısını gəlir yığırsan bura. 90 kvadratı qalıb preslənmişik. Gəldi. Nofər gəldi. Qapını açıram özüm. Özüm açıram. Sən canına zidil olma. Nəfər gəlsin gələ. Qoy gəlsin. Qadaşmalar. Başda, gəl, başda. Sonra bir axtan səni gözləyəm. Salam, gələsin. Sən bu boyda pazarlıq eləmişsən, baş da qapını, ilə. Pazarlıq eləmişsən. Salam, eləş. Nətərs qaynana, nə var, nə yox? Sağ ol, sağ ol. Nətərsən, nə var, nə yox? Xoş gəlmişsən, bala, xoş gəlmişsən. Sağ ol, nə var, nə yox? Neniş? Ha, köşəm, bəs ağır yükü götürürsən, demirsən, belin sərpər. Elə dedim, elə, elə, əli boş gəlməyim. Hə. Elə, sizə qarma-qarşı bir konfet aldım, gətdim. Aa, papa! Elə, İnayət, inayət, qarışıq konfet alıb, ey! Armaz, qoyun kəsim əyəqin altında. Konfetdir də, nə? Bax, bax, götür, qazan. Bundan da alıb, ə. Bu, babırsılardan da alıb. Uy, hamısından alıb, ey, bax. Özüm belə, gəlinə borlu aldım ki, baxmada deyirəm, kürəkən gəlir, qonum qonşa da verəsiniz. Sonra deyərlər ki, bəs belə verəm. İris də alıb, iris də alıb. Həmrə, kürəkən, onu ziyarətgahdan yığımsan. Mən bilirəm ki, mənim... Ay, birinin içində üç yoxdur, iki, iki. Yox, tapa, özüm belə çox çaldım ki, bax, bax da paylasın. Özəm, mən bilirəm ki, mənim qayrənam irisi sevir, ona görə də xüsusi seçdirdim, dörd tənəsini qoydurdum qırağa. Xoş duyuram, xoş... Ye, ilisin, qəşək. Ha, qonşulara da da verərsin. Ha, qonş... Pali, pali, pali. Sən dən bunu almışsan, yoxsa probnikli götürmüşsən. Ha, yox, he, məhlədə təzən markdası var. Yekə böyük marketdir, taftığın marketdir, nə Belə yaxşıqdana, birindən alacaq, bəlkə ondan səciyə bilməyəsən. Amma bax, hamısından alıb, hamısından alıb. Mən də iris xoş duyuram, protezim çıxır qalır üstündə. Amma xoş duyuram da. Ye, ye, ye. Hamısından. Allah üzümdən zaddan saxlasın. Sağ ol. Üzümün sezonu gəlir, hərəsindən iki gilə. Laf yaxşı. Deyirə bir çay olsaydı, o konfetlərlə çay çərdi. Gəl, qonağımız olacaq, təyox ye. Yo, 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 yo. Sən zəcə yox ya. Yox, yox, yox. Sən zəcə o pətənə sən qismətindir. Yox, yox, yox. Verim pətənəni dağır. Yox, yox, yox. Hə? Yox, yox, yox. Sən zəcə, anca sal. Yox, yemirəm. Sən yaşca mütçüyü verim. Yox, yemirəm. Sən əl mütçüyü verim. Yox, yemirəm. Hə? Ağır gəmir geçsin. Yox, da yemirəm. Sən zəcə. Sən zəcə. Qaşan məclisdən gəlirəm, ürəyini istəyən, dostlarım oturmuşdum, bahalı kurğum var mənim. Adama bir dənə qaşan toyuq dönəriyə gəlmişəm bura. Yəni, narahat olun. Belə ürəyini istəyən... Bəh kurğu var, amunum, bəh kurğu var. Yaxşı da. Mən o kurğu görürəm. Gələrlər toya gəlin gətir deyə. Qarışmışam hamısına. Sının altında bir dənə 190 Mercedes. Hə. Qadasını aldırım, kurğu var. Nömrə yerinə yazdırıb var ki, dostum evlənir. Bax, elə xüsus. Gəlin gətirdi də qalmayaq küsələrdə. Yaxşı, ana ayçı. Yox, dizeldi, dizeldi. Dizeldi. Gör nə qədər konfet alıb, inan ki, kloka daha çox pulu çıxıb, nəyən ki, konfet alıb. Qadan alaram, gəl, gəl. Bəncə, ağacım üstünə zadına bağlamışdılar, yığmısan orada. Ay, yox, ey. Çox almışam, nədir, nə olub, ey? Heç zat, gəl, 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 ver, ver, ver.
Alıp. Ay sağ ol. Karışık koy. Bak yaşı. Ama bak. Hem papa. Sen soruşun. Evden ne haber? Evi soruşun. Hadi dayan da telestirme. Ne telestirme? Telestirme. Dinden bile. Dinden bile. Sabah çıkıp geleceğim. Kasetler tutmalı geleceğim ki. Hatta beni kovdular. Geldim kaldım bizde. Koyun emri ev olsun. Ayıptı. Koca ev var yoksa yok. Yaxşı. Dolaysı yoluna. Dolaysı yoluna. Dolaysı yoluna. Benim adım olmasın sözünü dene. İndi dene neydi? İndi dene. Yaxşı. Dolaysı. Dolaysı. Abi çay ne oldu? Çay çaylık yerim. Evden ne haber Notel? Tamam dolaysı dedi ha. Yani bir konfettiysen öyle. Ben yana ki beyi vermişem yakında da köşesiyle ne olup ki? He, atam soruşurdu. Geberi, çek hanım, geberi. Qadan alın. Bilirsen niye soruşur oğlum, yere ağlım pişiye gitmesin. Kızım mebellerin cihazlarını almışıq bilmezdir ki hara gönderdik. Süleyşen bir mebeller gelir, bir mebeller gelir. Hacan. Zanımsı. He. Yani sensiz sen aynına da bildiğin, kravat 1.20 bildiğin yatarsan orada demişim kardeşler mebelden kusursuz senin için. Sağ ol, çok sağ ol, çok sağ ol. Lap, lap şey için kaleskada da yatabilirsin ha sen. Yok. Boy onu değil. Bak hürküdüf kaçırdasın. Sağ ol. Çay ne oluyor? Bir seriyen çay çamak var. Kızım oradan çay getir, çay getir. Git denen ki, işte sen beni. Denen evi, kimin adını olayak? Kimin adına? Evi kimin adına olaya? Kimin adına olaya? Başını yerlemeyi. Yaxşı. Deyelim ki evi kimin adına? Bir imkan ver, evlensinler evi keçir keçirden adına. Az sabah boşandılar, o qabaqlar idi. Boşanır azalır orada. Kişi pencəyini götürüp gedirdi. İndi burada iki kişilerin bəziləri uşağı püşür pencəyə göndərir dədəsi evine. Ev qalır. Dolaysı yoluna. Dolaysı. Dolaysı. Yaxşı. Dolaysı. Yaxşı. Yaxşı. Ay Nofel, sen evi alanda kimin adını alacaksan? Sağ ol, yaman dolaysı geldin ey. Sen narahat eyleyen ne diye yüreğim? Sen narahat eyleyen ne diye? Atamı narahat eyleyir, atam zor. Ha, geberi. Aynı ayet ayı. Hiç de yok, geberi. Çay ne oldu? Bir çaycan, çay verin. Çay istedim. Oradan çay getir, göre. Çay da. Ha, kaşet çay getir. He. Şey çaylardan, ha sen ne? Sirkeliye, sirkeliye, ara gidiyor. He. Sen ben. He, bakalım. Denen ki evi kesilsin senin adına. Benim adıma. Başının adını kesir, senin adına kesir. Sabah bir şey oldu, hiç sakın elemeyin. Düz değil. Düz değil. Dolaysı yoluna. Dolaysı yoluna. Dolaysı yoluna, ne tapınakı dolaysı yoluna. Ne oldu çay? Nofel, evi benim adıma niye keçirtmirsən? Senin narahat edilen şey ne deyir? Atamı narahat edirdi, atam soruşur. Bak bir onunla müsohbet edelim kişi. Aynı ayet ayı. Aynen. Ha, sana kalın, sen bir zahmet çay da burada. Bunu dakikada kodlu Müslüman Ali göndersen, buradan gel buradan. Aynı ayet ayı, kadın kapıya heyler. Biz sahiplerde böyle bir adethanene başlayın. Biz ümumiyetle maşındı, evdi, menzildi alanda biz bunu kişi adına almırıq. Oy. Bugün bura söyledi. Bak budur. Ben bunu istedim. Ben bire çürekan istedim. Ben sen öyle bir şahs öyle neyse de neyse. Yüreğin dolumuş ha Melih Başlı. Ha neyse. Ona göre de sağ ol. Ben sağ ol. Danıştım. Sağ ol. Evi promoy. Sağ ol. Bacımla da alacak. Niye kızın adını almışsın ha? Da ne bileyim dedim koy bacı dendi. Yok vallahi sen sabah hasiyetini tutmadın. Ha. Onda neter olacak bu ev meselesi neter olacak. Neter? Ha bu kimin evinde kalacak? Ay, ay. Yok biz bilet ha. Yok aynen. Ha? Değil mi değil mi? Ne mecbur diye? Bak kim? Ha? Hadi. Al, öz de sende protezdi, ha evin tutuldu. Ne mecburdu? Bak bu da ad günündeydi. Şamı üfürdüm, protezin tutu değdi şamı. Günahat ağa, sen ileri niye deyorsun? Ben senin yüzü üstüne beyim, ben senin kızını sevirem. Ben onu, bak böyle haftada en azı üç defa, ben onu
Parka aparıram. Parka aparsın. Aparam. Parktan çıkıp obus parka gedirik. Ha, o parka çıkandan sonra bir tane məhəlləmizdə qəşəng bir tane qəşəng işıqlı bir park var. Aparım o parka. O parka o başa bu başa, o başa bu başa gəzdirirəm. Parkda skamyakada yaşayırıq. Hadi parkdan çıx da ta. Sonra o parkda zaman zaman uşaqlar əlində şar satır. İçində işıqlı bir işıqlı zaddır. Ondan alıb verirəm mi? Vay, vay. Ha, kızım. Hə, papa. Şar alır mısın? Alır. Ha, sağ ol. Pambığı niye demirsən? Pambığı, şirin pambığı. Gülsəyi alıram, ben ne istəsən? Sevirəm də sən qızını. Yox, sən nətərdi? Kürəkən, mən çox əli güllü gördüm. Çox belə əli şarrı gördüm. Hə. Sonra evdən elə qovalıyır onu. Hı. Heç taksinin pulunu da vermir. Bildim, mən elə oğullar da görmüşəm. Hə. Sən narahat eləyən taksinin puludur. Hə, taksinin puludur. Onu da verirəm, problem yoxdur. Hə, yox, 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 bir sən nətərdi? Nətər. Hə. Sən Səvat Toşu boşandın. Taksin. Bu ev nətər olacaq? Niye kalmamalıdır burada? Yok, bilin sen yeterdi kanıta. Ben bak... Azab... Burada? Bak yapışayak ha! Hadi. Reaksa var. Bilin sen ben bu boyda azab eziyetle ev almışam. Bilin sen böyle de yani ben seher boşandım. Hı. O ev niye senin kızına kalmalı diye? Yani niye biz onu bölmeli ki? Elad, elad. Ha. Onda ki böyle bir şey. Buyur, danış ha. O evde senin biri de arvadın kalacak. Ya, kaldı. Kızın kalacak, oğlun kalacak. Ya. Başa üstüne. Ya. Yani bir kişi ki arvadını evi kıymırsa, o ne kişidir? Başa üstüne. Ona göre de bu işi dedim. Bir gün ne vaxt evi benim kızımın adını kesir derse, onda da bu toy baş tutar. Yoksa, yoksa bu, sen Pushkin'in kohumu diyorsan. Böyle deyorsan, ben tanım ki bu, ben terbiyelendim de bu sözlerden. Çünkü sen beni mariflendirdin. Ben böyle deyim. Mən gedim qəşəyən oda başımda məsələtləşeyim. Məsələt məşvərət eləyək, mən ola bilsin 90% qayıtmadım bura. Nəyəm belə bir oğlanam, yəni biləsən. Onda mən heç edə, onda mən gətirdilərimi də götürürüm, hər etməli qarşı. Şüşnün larıvı yığ ki. Ona? İrisin bir yana. Hə? İrisin... Bıra, arvadın protezim apardı. Bak ne mecburdu, ne mecburdu. Allah gözle bir dakika, bu da sen blomun. Ya salamat kalın, ben gittim. Sağ ol. Gördün? Gördüm. Ay papa, bu Nofel'le biz yüzü yanmağa geleceğiydi, bu çıktı gitti ki. Bilmiyorum, sen geleceğiydi, geleceğiydi. Hürküttü dana, hürküttü. Üçüncü kürekendi, hürküttü. Ne de elim yandı dadı. Merhaba. Hı. Seni öyle bir adamı vereyim ki. Açtı. Arvat saklayan kişiye. Bildiğin böyle kişi yok. Ondan doludu. Düz dirsen papa. Açtı. Onu da göreyim köreğimizi. Kızdır getir. Bazı uşağı məktəbə yola salmalıyam. Müəllimə bir-iki dənə ləvazımat deyib. Mənim üçün də sözünüzü oyalım, bu məktəb ləvazımatının oyanası yoxdur da. Hal-hazırda bizdə çox gözəl kampaniyalar var. Məsələn, 12 dənəli rəngli karandaş qutusunun içərisində eyni qiymətə əlavə 2 sadə karandaş. Bundan başqa biri-birindən gözəl karandaşlar, pozanlar, qələm yonanlar, markerlər, ofi və saytdan şagirdləri sevindirəcək karandaşlar. Hələ üstəlik ofsaytda İzə nəşriyyatının biri-birindən gözəl kitabları, məntiq testləri də var. Onda xanım, siz belə eləyin də, onların hərəsindən 3 dəstə yığın. Sponsorumuz Abşeron Ticaret Mərkəzidir. Ev üçün almağa nəsə ehtiyac varsa, bunu hardan alacağınızı düşünərək özünüzü yormayın. Abşeron Ticaret Mərkəzi sizi belə qayğılardan azad edəcək. Tikinti materialları, mebel, aksesuallar, elektronika, mətbəx avadanlıqları, santexnika məhsulları, keramika məhsulları burada rahatlıqla tapmaq mümkündür. Abşeron Ticaret Mərkəzi, evin üçün hər şey, ünvan, meyvəli bazarın yanı. Uşaq sahibi olmaq istəyən ailələrə şad xəbərimiz var. Türkiyədən xüsusi olaraq dəvət olunmuş məşhur həkim Profesör Dr. Cihangir Mutlu Ercan Liv Bona Dea Hospital Sonsuzluq Mərkəzində riskli hamiləliklər, ginekoloji əməliyyatlar, sonsuzluğun müalicəsi, yumurta dondurma, embriyon dondurma, polikistik over, ginekoloji xəstəliklər, uşaqlıq yolunun əməliyyatı, azoospermiya, endoskopik cərrahiyyə, yumurtalıq kistaları, qadınlarda fertilliyin qorunması və bu prosedurları həyata keçirir. Gəl də, gəl də, gəl də, gəl.
Can, can. Kürlü deyə mənim doğuşanım. Ha, doğuşan nə daha yaxşı da yekə qızsan, doğuşan. Aa, ay doğuşan. Nə olub ə sənə? Danış görüm. Ha, sən bilmirəm nə dərd, nə tər deyim, nə tər başa salım. Deyə bilmirəm də, deyərəm. Sonra deyərəm. Başa düşmədim. Necə lazımsa elə dinən də. Açığı bilirsən nə tərdi? Utanıram e. Ada utanıram nədir? Utanıram. Doğuşan. Hə. Biz uca ər arvadıq. Ada, evdə at paltarında ora-bura gəzməyə utanmırsan, söz deməyə utanırsan, adı Oşan. Ha, yaxşı da bu, de. Can. At paltarına da sahib bir zomad restoran deyil bura. Özəm, məndə at paltarına oxşamır, elə paçda uşor dikdi. Ha, rahatçılığımsın, o, amma yaxşı da öldə, belə demə. Xayiş edirəm. Bir dənə afisiyant gəlsin, bir dənə nəsə sifariş verim. Özümü sıxıb deyəcəm də, görüm. Sən qaqa, rahatçılıqsın, otur boynumda. Üzr istəyirəm, mənim fikirliyəm. Yox, gəl, gir ağzımın içində, fikirliyəm nədir? Çox xahiş edirəm, üzr istəyirəm. Yükü olasan, öz dərdim özümü öldürür, sən də bir yandan. Mənim xoş gəlmişsiniz. Çox sağ olun, bu da bizim menyu. Menyu lazımdır. Menyu zədə lazımdır. Elə orada gör, çoban salatı var. Var. Gət. Üzr istəyirəm, yerli çoban olsun, yoxsa xarici? Çobanın yerlisi xaricisi olur. Orada zeytunda fərq var, məlim. Hə, yerli, yerli çoban. Yerli, yerli. Məlim, salatda soğan olsun. Soğan? Bəli. Bir dənə dəqiqləşdirim onu. Ürəyim, mamon bizdədir, yoxsa gedəcək? Hə, doğuşan bizdədir, nə olub ki? Yəni qalacaq. Hə, əlbəttə qalacaq. Qaqa, soğanı bol eləyik. 50 mənə soğan keçdat ora. Lay, lay, doğuna qoysu soğan. Soğanı bol eləyim. Bəli, soğanı bol eləyim. Qırmızı soğan yoxsa sarı soğan? Hə, qoyacam qaşığı başıma bunu. Soğandır, qırmızı soğan. Hə, qırmızı soğan, yeri. Başqa? Başqa, gör orada, ya da belə. Bir dənə əvvəl sup ver, mərci. İçim, sonra obrislər gətirəsən. Dolma var. Var. Bir dədə yarpaq dolması ver, yaxşı? Yarpaq dolması. Qatıq nazarına beləyiz, qəşəng. Qatıq inək camış. Keçi. Keçi, yox. Keçi yoxdur bizə. İnək camış. Camış ver. Camış olsun. Camış ver. Mənə bax, amma qardaşımsan, supu birinci ver. Supu birinci ver. Supu ver, bir dənə çəkdaşı. Mənim üzr istəyirəm. Qatıq sarımsaqlı olsun, yoxsa sarımsaqsız? Supa bir dəqiqə deyən, o da dəqiqləşdirəm. Rəyim. Şan. Bugünü bildik, sabah mama gedir qalır. Yox, iki gün qalacaqlar, doğuşan. Səni zəlil olasana. Nə olub, nə olub? Ay, heç nə, keylə qaqa, sarımsağı bol elə. Sarımsağı bol elə. Hə, yeri, yeri. Bu dəqiqə, yeri. Supu birinci verirəm. Supu birinci. Bu dəqiqə. Supu birinci ver, tez elə. Mən nətər eləyim, nağayram. Can. Canım. Deh. Deyə, aç, ürəyvi tök, doğuşanım. Həyəcanla qala bilmirəm. Aç, görüm, nə olub axı? O neçə vaxtı mənə deyib ki, boşanmışıq da, düzdür, aliment ver. Həmən də tər fırladım, alimenti öküb verənmədim. Bugün mənə yığıb ki, ya alimenti verirsən, ya da sənə dədəyi divara dırmaşdıracaq. Həmən də dədəm yaşlı adam, divara nətər çıxacaq o? Laf belə bir köməkləşdi, çıxatdıq, bu düşməyə də var. Onun üçün də dedim ki, gəl restorana, burada verim, çıx get də, əl çəkmir, nə qayrım? Aliment verməsəm olmur axı. Doğuşan. İncimə məndən, amma sənin o arvadın çox həyasız qadındır. Bax, məni burada dedim bu. Niyə, niyə? O, həyasızdır da. Necə yanı niyə? Evi verdin, maşını verdin, bağı verdin, o qədər ona pul verdin, qızıl verdin, yenə səndən əl çəkmir. Elə yaxşı ki, sən onu boşayıb, məni aldın, doğuşan. Hə, sağ ol, sən sayəndə oldu da, olar hamısı. Sən böyə əməyin oldu, mənim alimti verilərində. Yadında da o peşəqotda diyanmışdın maşınla, gəldin qırmızı pomada ilə. Nömrüvü nətər yazdınsa patpresə, indiyə kim getmir? Əməyin böyük olub, sənin. Doğuşan, açığı həmin gün mənə siqnal verən çox idi. Sadəcə, sənin siqnalın bir başqadır da. Mənim siqnalım işdə, abi. Mən bu vaxta kimi nəzir bilə düşmüşəm, o siqnala görədir. Onu dəyişdirəcəm. Doğuşan deyil, doğuşan. Yaxşı, nə doğuşan, nə deyil ki? Yaxşı, az ayıb. Qaqa, sən də salamatçılıqdır.
Məlim, çox xahiş edəm, bugün heç kefim yoxdur. Bildim mi? Bu yapışma da, koyur ha. Burada özüm götürəcəm də, koy. Xahiş edəm, çoban. Ula, çobanı bildim mi? Sup, nə oldu? Mərzi dedim, birinci mərzini yiyeyim. Sonra keçərik də, mərzi nə oldu? Məlim, əsəbləşməyin. Nə olar? Xahiş edəm, əsəbləşməyin. Çox xahiş edəm. Qaqa, istən götür, qalsın bir şunu səndə. Ey, çoxlu... Məlim. Ha? Bir dəqiqə deyən o. Nədə? Ali, hop. Oo! Bu neydi? Kulağımın dibine çıktı bu. He. He, geç. Zarafatlaşıram ben. He, geç. Lastırı açmak. Geri. Bu dakika, bu dakika. Geri, ulan bu sıkama şıklak bezdirdi ben bu ya. Bu dakika getireceğim. Can. Kaka, supu ver, supu. Sup, sup. Allah bak, gelesin ya. Acı mısın ha? Ha, ölürüm acından iyi. Bu arvadın da heyecanı bir anda beni öldürür. Vererdim pulu. El çekerdim ben de, ben de rahat çöreğimi yerdim de. Gel et yardım, eve neyse zakaz eliyerdim de. Can. Merhaba Behruz. Behruz. Ha. Ata senin alimenti vermeye canın çıkır. Bu ev yıxanla gəlib burada restoranda oturursa. Ha. Doğuşan, mənəm ev yıxan. Bir dəqiqə yanında Doğuşan öldü qaldı ya səhərə qulaq az. Ay ürəyim. Şey, bax, pulu hazırlamışam. Gəl verim pulu çıx get də. Mənə bax. Haycan. Sənə söz deyirəm, mənə düzünü cavab ver. Hə. Səni qorxudub aldırmayıblar bunu. Az yox, ey yox, nə qorxudmadı. Səndən boşandım, bunu aldım da. Nə olsun? Həri, mənim kimi plan biri bu çupa çupsa dəyişmiş, hə? Ay qız, sən qurban ola. Canım bira... mənim, bir dəqiqə Doğuşan. Bəli, Doğuşan ölü bir Doğuşan var, ey. O yağlı plan biri də çox yiyəndə ürək vurur da. Valla... Yığışdırın bu marojna söhbətini. Behruz! Behruz, sənin bu pıqqıldayan papuqayıbı bu saat salmasın qəfəsinə. Mən onu yolmaz deyəcəm. Ay, bir dəqiqə deyən, ay ürəyim, bu məhkəmənin qabağı dörü, saçlayasınız bir-birinizi. Restoran da ayıb, baxı. Xahiş edirəm. Ürəyim, çox xahiş edirəm. Gəl pulu verim. Gəl pulu verim, xahiş edirəm, çıx ged. Nə ki, tez elə, tez elə, mən gözüm atmır sənin üçün alimenti ver, çıxıb gedirəm. Gələdə düzəltmişəm də, nə istəyəm mən, hamısı burdadır da. Bu hardan gəldi, ya, bax. Qaqa, qardaşdan otur, ey sən, gəl bura. Otur, rahat otur. Bəli, biz ürünsən, çox xahiş edirəm, biz ürünsən. Bu sizin dolmanız. Üzr istəyirəm, məlim, siz qaçıq demişdiniz. Qaçıq yox, qaçıq var da, da, neynirəm qaçıq. Hə? Adımdan çıxın, mən. Yanıram, bir dən supu ver, içsim nəsə. Qurban olun mənim, əsəbləşim. Ay, ay. Qaqa, sən nə qarmaq istəyir, sənə qurban. Əsəbləşim, Doğuşan, nə olub? Bu dəqiqə sup gəlir. Supu ver, deyirəm, supu versin, sonra keçər yeməyə. Bu dəqiqə. Supu versin, ölürəm acından. Ölür acından, ömür boyda ölür. Ürəyim. Tez elə alimenti ver, çıxıb gedirəm mən. Gəl alimenti götür, qurban olaram sənə. Hə, tez elə. Elə bir şey, bir daş altda, bir daş üstə. Yaxşı, xahiş edirəm səndən. Qurban olum, xahiş edirəm. Əl çəkmirsən məndən. Səni an verirəm o üç qulaq da düğün qoruna. Çox xahiş edirəm, götür çıx git. Amma əl çək məndən. Hara əl çəkirəm? Hayat ondan. Hara əl çəkirəm? O üç dənə uşağı mən arxeoloji qazıntılardan tapmamışam, ey. Sən uşaqlarındır. Ha, bildim də, uşaqlara dinən ki, dədən ölüb. Öldü dədə, yoxdur, öldü. Sənə əl çək də. Hə, hə. Uşaqlar soruşanda elə deyirəm, darıxma. Soruşurlar məndən atamız hardadır. Deyirəm, sizin atınız yoxdur ki. Ay, sağ ol. Sizi Hacı Leylək dimdiyində düşürdü bir yerə. Evi yox. Hə. Evi yox. Xahiş edirəm, çox ki. Çox xahiş edirəm. Bir dənə də sualım var. Hı. Bundan uşağın yoxdur? Ada, yox, hara qaynaram imkan verir ki. Doğuşan. Haycan. O ofsaytda qalmışa dinən ki, biz elə sevgimizi evdəki Mikiyə vermişik. Vaxtı gələndə uşağımız da olacaq. Hə, evdə. Nə? Miki kimdir? Az Miki şeydir, nə? Bu zəhərli olmuş it gətirib özü ilə balaca bir dənə. Vay, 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 vay. Biraz keçsin, elə o itə də öyrədərsiniz, sizə mama papa deyər. Çox xahiş edirəm. Nəslinizi də o davam elətdirər. Hə, bildim də, indi əsas odur, sən get. Mən bir tikə supu içeyim, çıxım gedim də, xahiş edirəm, ayılı burada gəldi. Ay qız. Hə, mama. Çox gözləyəcəm səni. Bankamatdan pulu çəkdiyin, gəl çıxaq gedək. Oy. Bəli. Budur mu yuvava qonan quş? Hə, quş nədir? Adamdır da, quş nədir? Budur, hə? Həri, mama, gör məni kimə dəyişib. Elə tırmından bilinir,
ikinci el kişiləri hop-stop eləyəm. Aha! Yaxşı, sən Doşan! Doşan var, həyat, öldüm işəmi. Doşan, Doşana, Doşan. Hə, qaçmadı yana, Doşan. Nə harmaq istəyir? O qaynanama denən ki, bəli. Yemeyənin payını yiyərlər. Ha, bu yuxtarın, niyə yemək söhbətini, özüm döllüm acından. Az, imkan verdin yesin, loxmasın boğazından çıxartdın, ey. Doşan, ne deyil bu? Ha, o mənada demir də, biz məhkəmədən çıxdıq, ha, ayrılan günü. Sən ki, mənim əlimdən tutub zaksa apardın, ha. Həmən gün onu deyir də, əsəbləşib insandır da, yola ver də. Kürəkən, bəli. Mən görüm az. Hı. Bəli. Onu bil ki, bəli. Peşman olacaqsan, amma çox gec olacaq. Bu qaranquş gəldi gedərdi, sənə qalan boz sərçədir. Yadında saxla bunu. Bəli, sərçə dövrü o. Bu ala qarğadır, ala qarğa. Bunun səsindən, qar qurundan mən otura bilmişəm. Axırı məcbur oldum, bunu aldım da. Mənə ala qarğa deyirsən? Nə deyim, ata qarğa deyim sənə? Ala qarğa üç dənə bala verib, mənə ala qarğa deyirsən? Əşi, çox xahiş edirəm də, xahiş edirəm, əl çəkin məndən də, əl çəkin məndən də. Ədə, öz dərdim özümə bəssə, ay Allah! Məlim, sifarişiniz gəldi. Qaqa, sən gələndə nə yapışırsan ki mənə? Baxıram, sola baxırdım. Bildin mi ya? Sup, nə oldu? Sup! Sup istəyirəm, bunları istəmirəm. Sup, bu dəqiqə, bu dəqiqə. Bildin mi, bu sup nədir? Təndirdə pişirirsiniz bunu. Qurban olun mənim. Ay can, ha. Nə olur, əsəbləşim. Ay qaqa, sən nə qarmaq? Bu dəqiqə, məlim, bu dəqiqə, qazın üstündədir. Bu dəqiqə, supu çəkin. Bu necə oldu, bu xəstədir bu? Fikir vermə, Doşan, otur aşağı. Gör nə gündəsən ki, sənin qabağıma bir dənə mərci supunu pişirib qabağıma qoyan yoxdur. Allah ye! Keç bir yana. Bəli. Qızım sənin üçün nələr pişirirmirdi. Hələ toyuq, toyuğun soyutması, qızartması, ləvəngisi, tabakası. Hələ mən bunun xalodunlarını demirəm, sorpa-sort salatlarını demirəm. Bilmədin qədrini. Mama, mal dilində dinən, mal dilini dinən. Xan kebabı, bildirçin kebabı. Düz. Az mal dilini de dilen de mama. Sen neyle başın mal diline karıştı evlerinden gitti. Doğuşan. Bəli. Sen o iki nefere dinen ki. Mənim bu doğuşanım acanda, köylü nəsə maraqlı yemək yemək istəyəndə mən sırazı uca zəng vururam, evə sifariş edirəm, gəlir də restoranı açdı. Nə dedin bunu, nə dedin? Elə olur da. Bir dəfə yemək pişir qoydu, qabağımı maske etdən gedərlərdən üçün bezdim, ey mən. Belə o gedir, bu gəlir, o gedir, bu gəlir, olmur axı belə, ahib cəmatdan da rahat edirsən. Ay qız. Bəli. Hə, mama. Bu sənin qədrimi bilməz. Bilirsən niyə? Niyə? Bunun kimiləri evdə o bişirib düşürən, yığıb-yığışdıran, yub ütüləyən arvatların qədrin bilmirlər. Bunun kimilər? Bununki ancaq bilirsən nədir? Bəzənsin, düzənsin, qızıt-bızıt-bızıt-bızıt, orasın-burasın bəzəsin, bilə-bilə-bilə-bilə gəlsin, bilə-bilə-bilə-bilə getsin. Çay da istəyəndə o adına razı çayı soxub çıxardım stəkan içinə. Gətirib qoysun qabağına. Yenə bili-bili-bili-bili geçsin. Bax, elələrin qədrin bilirsiniz. Həri, mama, həri. Mən bu Bəhruzun şalvarlarına ütüdə bir dənə qat vırırdım. Bir dənə qat vırırdım. Az o qatla üz qırxmaq olar deyə. Ya bu da vırır da, maşallah, sağ olsun. Da eləyirəm də hər şeyi. Elə bir dəmir yolu xəttidir, ikisini birdən qoyur. Elə bax, elə... Elə ütüləmirsən ki, qədrimi bilməyib. Hələ, yaxşırın da, day, day, qoyduz qabağıza danladınız məni. Sözünüz yoxsa çıxın gedin də, öz dərdim özümə bəsdir də. Gəl, mama, gəl. Üç qabağıma. Hə. Kürəkən. Bəli. Cırarsan, yavaş. Yadında saxla. Bəli. 140 manatla atı olunmur. O 140 manatı nənə də verir, əmi də verir, dayı da verir. Elə atalıq elə ki, qocalanda dizlərinə səndə o üç uşaqdan biri sənə sahib çıxsın. Ölüb gedəcəksən əbədiyyətə. Hara gedəcəm? Hara? Əbədiyyətə. Ay, mama. Ədəbiyyata deyir də. Genç deyir. Mama. Mal dilini niyə demədin? As, səni yerə soxmayayım. Sənin də dilin o malın dili boyda olsaydı, ərin yanında olardı, çıxa baxma. Yer də. Gördün nə elədin? Nə axtarsan, ey? Doğuşan, mən buna qəşən üt vurmuşdum axı. Özü YouTube-dan baxıb vurmuşdum. Bu niyə iki dənə?
xət düşüb ki, bu bir dənə olmalıydı axı, Doşan. Ha, YouTube-da yüklənilən şalvar nətər olacaq? Nətər olacaq da? Orada göstərdiyi kimi oldu axı. Ha, mənim gözüm. Mənə bax, sən bir dəfə mənim yanımda o qəşəncə şalvar bu ütlə. Öyrəndim də səndən, Doşan. Arda, mən şalvarımı ütləyən idim, səni neynirdim? Neynirdim də səni? Səyin ənə? Ha, Doşan, sevirdin məni. Hay can. Çək, çək, çək. Bir əndə fırlayım, rahat olayım elə. Məlim, çox özür istəyirəm, çox başım gedib. Amma sup nə oldu? Gətirdim çayınızı. Sup nə oldu, sup? Qurban olma, əsəbləşin məlim, nə olur, əsəbləşin. Çox xayiş edirəm, əsəbləşin. Qurban olma. Gildim, yaxşı. Bir dəqiqə gəlin. Bu dəqiqə. Ay, sən supu ver, ə, supu ver. Ver, dəy, bu dəqiqə, mənim, bu dəqiqə. Lazım deyil onun supu bizə, vabşi, gedək. Mən gedək, evdə YouTube-da baxarım, sənə qəşək mərci supu pişirərəm. Amma da YouTube-a baxan idim, səni neynirəm mən? Onda sən pişirərsən, mən öyrənərəm. O bir dənə mahnı var, deyir, iki sevda çəkənlər axırı filan olur. Bu, mənim günüm bağlıdır. Gedim görüm, nə var? Bu Çikodur? Bəli. Onları götürüm. Olar. Qara ildırım. İri dənəli, duzlu, ləzzətli. Deyir, bu bütün tükənlərdə var. Var. Doğrudan. Mercim. Evet. Dünden beri senin gönderdiğin sonuçlara çalışıyorum inan. Evet hocam. Erkek faktör, yani male faktör, infertilite, sonsuzluk gibi gözüküyor. Kadına dair aslında bir problem olmadığı için erkeğe yöneleceğiz daha çok. Bu bağlamda seni eşinle beraber tekrar davet etmek istiyorum kliniğimize. Ama hocam problem bende değil de benim arkadaşımda. Enver gene yaptın yapacaksın. Dünden beri var ya şu an ben bunu Enver'e nasıl söyleyeceğim diye düşünüyordum. Tamam o zaman. Tamam o zaman deneyeceğiz. Bekliyorum Enver sonuçlarla beraber arkadaşlarım. Dostlar tıklayın tıklayın ekranı. Kaynanaya bak kaynana şir atır. Kaynana şir atır. Sağ ol kaynana. Ne olur bacancıra ne olur? Hadi şirin biri de geldi ne olacak? Ha? Suda gelmir filtrede harap olup. Valla karnının ağrısı Slavyanka. Gədəbəyin bulaqlarından yığılan mineral təbii su. Çatdırılma da bəli. Var. Aa, nə gözəl. Onda sən belə, bu sulardan bir ikisini apar, get mətbəxdə çayınıqı doldur, qəşəng çay dəmlə, çay içim. Yaxşı. Salam, Mələkim Ay xanım. Salam. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Salam. Biz yeni klinika açmışıq. Aha. Bizim klinikamız üçün yeni masaj masaları lazımdır. Necə yardım edə bilərsiniz? Xanım, onu deyim ki, düpbədüz ünvana gəlmişsiniz. Qardaşlar Maybell, səhiyyə sektoru üçün kompakt məhsullar hazırlayır. Bax, özünüz fikir verin. İstər masaj salonları üçün, istər də bax, klinika üçün özəl məhsullarımız var. Özəl onu da qeyd edirəm ki, bizim məhsullar var, çox böyük yer tutmur. Bax, bu formadadır. İstərəm, bax, açırsınız. Qısa saniyə ərzində, bax, bu cür açılır. Aa, nə yaxşı. Hop, istifadə edirsiniz. Xoşşaqlısınız. Bura əməlli böyümüş ha. İki mərtəbədə ha? Birinci, ikinci mərtəbəsi qızıllar, əlavədə zərgərli şeyləri. Bax, burada Rus qızılı, Ərəb qızılı, İtalyan qızılı, Türk qızılı, Swarovski qaşlar, brilliant qaşlar, nə istəsən var da burada. Bax, mən bu qızılı bəyənmişdim də. Mən neçə ildir bu qızıl işindim. Belə qiyməti içərdə tapa bilməsən. Götür, gəl. Ha, yaxşı. Sponsorumuz Şassi Avto Ehtiyat Hissələri mağazalarıdır. Şassi mağazalar şəbəkəsi, Denkerman, JP Group, Ashika brendlərinin askı sistem və əyləc sistemlərini, BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulatorlarını və yağlarını, Tatko Türk brendinin təkərlərini təqdim edir. Kreditlə də əldə eləyə bilərsiniz. Şassi, illərin təcrübəsi.